Ağdaş rayonunda 2005-ci il təvəllüdlü Sabir, yetkinlik yaşına çatmayan həmiri yerlisi Ləmanla cinsi əlaqədə olub. Teleqraf.com-un əldə etdiyi məlumata görə hadisə 22 oktyabr 2022-ci ildə baş verib. Sabir həmin gün gecə saat 4 radələrində Ağdaş şəhəri 20 yanvar küçəsində nömrəsiz evin yataq otağında cinsi ehtirasını təmin etmək məqsədi ilə Ləmanın razılığı ilə onunla qeyri-təbii yolla cinsi əlaqədə olub, ona qarşı seksual xarakterli digər hərəkətlər edib. İstintaq orqanı tərəfindən Sabirin barəsində cinayət məcəlləsinin 152.1 14 yaşına çatmış, lakin 16 yaşına çatmayan şəxslə cinsi əlaqədə olma və ya seksual xarakterli digər hərəkətlər etmə maddəsi ilə ittiham elan edilib. Bu cinayət işi baxılması üçün Ağdaş rayon məhkəməsinə göndərilib. Məhkəmədə ifadə verən Sabir ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilməyib. O bildirib ki, təxminən 2022-ci ilin oktyabrın ortalarında Ağdaş rayon mərkəzi bazarının qarşısında olan zaman sonradan adının Ləman olmasını öyrəndiyi qızı görüb. Ləman mənə diqqətimi çəkdiyi üçün öz Instagram hesabımın adını kağız parçasına yazaraq ona verdim. Bir neçə gün Ləmanın mənə yazmasını gözlədim. Mənə mesaj yazmadığı üçün özüm ona yazdım. Ləman yenə cavab vermədi deyə Sabir ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, oktyabrın 21-də təxminən saat 17 radələrində Ağda şəhərində yerləşən Heydər Parkında gəzərkən Ləmanı parkda görüb. Bir qədər söhbət etdik. Ləman qrup yoldaşlarını gözləyərkən hava qaraldı. O evə getməli olduğunu söylədi. Buna görə birlikdə bazarın qarşısına getdik. Ləman avtobusla yaşadığı Ağdaş rayonunun kəndinə getmək istədi. Avtobus gəlmədiyindən onu gecəni bizdə qalmağı təklif etdim. Anamın da evdə olduğunu, özümün isə dostum gildə qalacağımı dedim. Ləman mənimlə razılaşdı və bizə getdik. Anam Laləyə qızın bir gecəlik bizdə qalacağını, avtobusa gecikdiyi üçün kəndə gedə bilmədiyini dedim. Anam da razılaşdı. Bundan sonra Ləmanı öz evimizin qoyaraq saat 23 radələrində evdən çıxdım və dostum gildə qaldım. Həmin gecə və ümumiyyətlə Ləmanla aramızda hər hansı cinsi yaxınlaşma olmayıb, deyə təqsirləndirilən şəxs məhkəmədə verdiyi ifadəsində göstərib. Məhkəmə iclaslarında sualları cavablandıran təqsirləndirilən şəxs bildirib ki, Ləman ona 16 yaşına olduğunu bildirib. Ləmanın dəqiq yaşı barədə heç bir məlumatım olmayıb. Parkda olanda aramızda münasibətlər dərinləşdi. Yəni öpüşüb qucaqlaşdıq. Bundan başqa Ləman ilə heç bir münasibətim, o cümlədən cinsi əlaqəm olmayıb. Bu hadisədən 2 ay sonra Ləmanla münasibətlərimiz davam etdi. Anası qızına nəzarət etməyi mənə tapşırdı. Ləmanı çox istəmişəm. Buna görə başqaları ona söz atanda dözə bilməmişəm. Hətta ona söz atanı bıçaqla vurmuşam, deyə təqsirləndirilən şəxs məhkəmədə sualları cavablandırarkən belə deyib. Məhkəmədə təqsirlənən şəxsin ibtidai istintaq zamanı verdiyi ifadəsi ilə hazırki ifadəsi arasında ziddiyyətlər yaranıb. Bu səbəbdən onun ibtidai istintaqa verdiyi ifadəsi məhkəmədə açıqlanıb. Sabir ibtidai istintaqda elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, təxminən 2022-ci ilin oktyabrın ortalarında Ağdaş rayonunun mərkəzi bazarının qarşısında sonradan adının Ləman olduğunu öyrəndiyi qızı görüb, bəyənib və öz Instagram hesabının adını kağız parçasında yazıb ona verib. Ləman da öz Instagram hesabının adını yazaraq mənə verdi. Bundan sonra bir neçə gün Ləmanın mənə yazmasını gözlədim. Mesaj yazmadığı üçün özüm ona yazdım. Amma Ləman mənə cavab vermədi, deyə Sabir ifadəsində göstərib. Sabirin sözlərinə görə oktyabrın 21-də təxminən saat 17 radələrində Heydər Parkında gəzərkən Ləmanın orada olduğunu görüb. Söhbət zamanı
O mənə hazırlığa gedəcəyini, parkda qrup yoldaşlarını gözlədiyini söylədi. Ləmanın qrup yoldaşlarını gözləyərkən parkda yerləşən söhbətgahlardan birində oturduq. Daha sonra mehribanlaşdıq və quzaqlaşaraq öpüşdük. Hava qaraldığından Ləmanın evlərinə getməli olduğunu dedi. Birlikdə bazarın qarşısına gəldik. Ləman avtobusla yaşadığı kəndə getmək istədi. Lakin həmin saatda avtobusun gəlməcəyini gördük. Ona gecəni bizdə qalmağı təklif etdim. Anamın evdə olduğunu, özümün isə dostum cildə qalacağımı dedim. Ləman mənimlə razılaşdı, deyə Sabir ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, Ləmanla birlikdə onun kirayədə qaldığı Ağdaş şəhəri 20 yanvar küçəsində yerləşən evinə gəliblər. Evdə anam mənə bu qız kimdir, qaçırmısan deyə soruşdu. Anama qızın avtobusa gecikdiyi üçün bir gecəlik bizdə qalacağını dedim. Anam da mənimlə razılaşdı. Anamla birlikdə kirayədə yaşadığımız ev bir otaqdan ibarətdir. Otaqda iki çarpayı var. Buna görə anamı gecəni dostum cildə qalacağımı söylədim. Təxminən gecə saat 23 radələrində evdən çıxdım. Dostuma zəng etdim. Lakin dostum zənglərimə cavab vermədi. Buna görə məcbur gecə saat 4 radələrində yaşadığım evə qayıtdım. Həmin vaxt anam yatmışdı. Ləman isə oyaq olub. Mən anam eşitmədən Ləmanın yatdığı çarpayıya keçdim. Onun yanında uzandım. Öpüşməyə başladıq. Ləmanın boyun və boğaz nahiyələrindən öpdüm. Bir qədər öpüşdükdən sonra hər ikimiz ehtiraslandıq. Onun arxa tərəfinə keçdim. Ləmanın razılığı ilə cinsi əlaqədə oldum. Bundan sonra bir qədər də Ləmanın yanında uzandım və anam hiss etmədən otaqdan çıxdım, deyə Sabir ifadəsində göstərib. Sabir deyib ki, səhəri gün təxminən saat 9 radələrində Ləmanla birlikdə yaşadığı evi tərk edib və Heydər Parkına gediblər. Ləman yenə də hazırlığa gedəcəyini bildirərək məndən aralandı. Ləmana mənimlə birlikdə yaşadığım evə getmək üçün heç bir fiziki qüvvə tətbiq etməmişəm, həmçinin ona fiziki və ya psixi təsir göstərməmişəm. Ləman mənimlə öz istəyi ilə könüllü olaraq cinsi əlaqədə olub. Yaşadığım evdə anamdan başqa heç kim olmayıb. Ləmanla cinsi əlaqədə anam yatmış olduğu üçün görməyib və bilməyib. Cinsi əlaqədə olan zaman və bundan sonra Ləmanın boynunu və boğazının nahiyələrindən öpmüşəm. Ola bilsin ki, boynunda qansirlər bu zaman yaranıb, deyə Sabir ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkmiş qismində ifadə verən Ləmanın sözlərinə görə 2022-ci ilin sentyabrından etibarən Ağdaş şəhərində yerləşən Savalan hazırlık kursuna gedib gəlib. Təxminən 2022-ci ilin oktyabrın ortalarında hazırda dəqiq xatırlamadığım tarixdə saat təxminən 19 radələrində Ağdaş şəhərində apteklərdən birinin qarşısında dayandım. Avtobus dayanacağını axtardım. Həmin vaxt əvvəllər tanımadığım təxminən 17-18 yaşlarında bir oğlan mənə yaxınlaşaraq bayaqdan baxıram, dayanmışsan, nəsə axtarırsan, çöpsansa kömək edim, deyə soruşdu. Mənə kağız parçası uzatdı. Kağız parçasını götürərək açıb baxdıqda Sabirin Instagram hesabının yazdığını gördüm. Buna görə mən də öz Instagram hesabımı yazaraq Sabirə verdim, deyə Ləman ifadəsində göstərib. Ləman qeyd edib ki, oktyabrın 21-də təxminən saat 17 radələrində Heydər Parkında rəfiqələrini gözləyərkən Sabirin parkda olduğunu görüb onunla söhbət etməyə başlayıblar. Söhbətlərimiz daha da mehriban oldu və quzaqlaşaraq öpüşdük. Artıq hava qaraldı. Evə getməli olduğumu dedim. Birlikdə bazarın qarşısına getdik. Sabir mənə artıq gec olduğunu, avtobus gəlməyəcəyini söylədi. Mənə gecəni onlarda qalmağımı təklif etdi. Anasının da evdə olduğunu, özünün isə dostu cildə qalacağını dedi. Buna görə Sabirlə razılaşmaq qərarına gəldim. Birlikdə onun kirayədə qaldığı evə getdik. Evə daxil olduqda Sabirin anası ondan bu qız kimdir, qaçırmısan deyə soruşdu. Sabir də anasını avtobusla gecikdiyi üçün mənim
Bir gecəlik onlarda qalacağımı dedi. Təxminən gecə saat 23 radələrində Sabir dostu gilə gedəcəyini bildirərək evdən çıxdı. Otaqda olan çarpaylardan birində mən, digərində isə Sabirin anası yatdıq, deyə zərər çəkmiş ifadəsində göstərib. Zərər çəkmiş qeyd edib ki, gecə saat 4 radələrində qapının açıldığını hiss edib və oyanıb. Sabirin anası yatmışdı. Sabirin otağa daxil olduğunu gördüm. O mənim yatdığım çarpayıya tərəf gəldi. Sonra yanımda uzandı. Öpüşməyə başladıq. Bir qədər öpüşdükdən sonra hər ikimiz ehtiraslandıq. Sabir məni qucaqladı. Cinsi əlaqədə olmağı təklif etdi. Mən də razılaşdım. Sonra yenə bir qədər öpüşərək, sevişdik. Səhər təxminən saat 9 radələrində Sabirlə birlikdə onun yaşadığı evdən çıxdıq. Heydər parkına gəldik. Orada sağollaşdıq və hazırlığa gedəcəyimi söylədim. Bir qədər getdikdən sonra polis əməkdaşları mənə yaxınlaşdı. Məndən adımın Ləman olub-olmadığını soruşdular. Mən də adımı söylədim. Polis əməkdaşları mənə anamın itkin düşməyin barədə polis şöbəsinə ərizə ilə müraciət etdiyini, hazırda anamı polis şöbəsində olduğunu bildirdilər. Polis əməkdaşları ilə birlikdə şöbəyə gəldik. Mən anama təhvil verdilər. Evdə anam məndən harada gecələdiyimi və niyə görə boyun boğazımın pis vəziyyətdə olduğunu soruşdu. Mən də anamdan qorxduğum üçün ona Sabirin məni qaçırdığını, gecəni onlarda qaldığımı və Sabirlə cinsi əlaqədə olduğumu bildirdim, deyə Ləman ifadəsində göstərib. Ləmanın sözlərinə görə Sabir onunla birlikdə yaşadığı evə getməsi üçün ona heç bir fiziki qüvvə tətbiq etməyib, həmçinin ona fiziki və ya psixi təzir göstərməyib. Sabirlə öz istəyimlə könüllü cinsi əlaqədə olmuşam, Sabirin yaşadığı evdə onun anasından başqa heç kim olmayıb, deyə Ləman ifadəsinə belə yekun vurub. Məhkəmənin hökmü ilə Sabir 1 il 6 ay müddətə azadlıqdan məhrum etmə cəzasına məhkum edilib. Hazırki iş üzrə barəsində seçilmiş başqa yerə getməmək haqqında iltizam qətimkan tədbiri həbs qətimkan tədbiri ilə əvəz olunub, o məhkəmə zalından həbs edilib. Qeyd edək ki, bundan əvvəl Sabir mühakimə olunub və 1 il 11 ay 26 gün azadlığın məhdudlaşdırılması cəzasına məhkum edilib. O həmin cəzanın 11 ay 28 gününü çəkməyib. Buna görə də Sabirin əvvəlki cəzası ilə hazırki cəzası birləşdirilib, ona qəti olaraq 1 il 6 ay cəza təyin olunub.